Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış aktrisa İrem Hirvacıoğlu yaz hələ indi başlayır deyərək çimərlik geyimində şəkillər paylaşıb. Bir az az xəbər comu istinadən xəbər verir ki, ATV-də yayımlanan Baş Belası serialının aktrisası İrem Hirvacıoğlu serialın finalından sonra tətilə çıxıb. Aktrisa gəmdə çimərlik geyimi ilə çəkdirdiyi şəkilləri izləyicilərinə təqdim edib. 3 ildir Esir Alp ilə sevgili olan İrem Hirvacıoğlu son zamanlarda qatıldığı bir yayımda münasibətlərinə son qoyduğunu açıqlayıb. Onu da qeyd edək ki, dostları ilə tətilə çıxan İrem Hirvacıoğlu otel əvəzinə kirayə götürdükləri gəmdə vaxt keçirməyi üstün tutub. 4,1 milyon izləyicisi olan məşhur aktrisanın çəkdirdiyi bu şəkillər 235 mindən çox bəyənmə toplayıb. Həmin fotoları təqdim edirik.